Hər birinizi salamlayıram 9 və 10-cu siniflər. Bu video izahımızda Telegramdan mənə bu şəkildə belə bir sınaq atılmışdı və bu sınağın həlləri, yəni həll etmək xahiş olundu. Gəlin bu sınağın bərabər şəkildə işləyək. Yəni əgər siz də bu sınağı işləmək istəyirsinizsə, şəkilləri Telegram kanalıma atmışam, orada var, oradan götürüb işləyə bilərsiniz. Əvvəlcə özünüz işləyin, sonra səhvnəyə baxmağınız daha ə, məqsədə uyğun olardı. 31-ci sualda nə deyilir? İfadənin qiymətini hesablayın. kökün altında 2x - 8 + kök altında 8 - 2x + 3x - 4. Bilməlisiniz ki, kök altı ifadə, yəni 8 - 2x heç vaxt mənfi ola bilməz, 0-dan böyük bərabər olmalıdır.

böyük bərabər olmalıdır. 8-dən x də böyük bərabər olmalı 4-dən. X-in 4-dən böyük bərabər və ya da kiçik bərabər olacağı yeganə qiymət 4-dür. Yəni x burada 4 qiymətindən başqa heç nə ola bilməz. X-ə 4 qiymətini, qiymətini versək 2 * 4 - 8 = 0, 8 - 2 * 4 = 0. Yəni bu yəni belə deyim də, yəni kəti ifadələr sıfıra bərabər oldu. 3 vurulsun. Nə qaldı? 3 - 4 3 * 4 - 4, -4 = 12 - 4 = 8. 1 doğru cavab oldu. B variantı. Davam edək ikinci sual. Ədədin tam hissəsini tapın. Kökün altında 7 + 4 kök altında 3 = Biz bunu yaza bilərik kökün altında 2 + kök altında 3-ün mötərizə kvadratı şəklində. O da bərabərdir köklə kvadrat bir-birinə apardı. 2 + kök altında 3 qalmış oldu. Bərabər təqribi bərabər. 2 + kök altında 3-dən 1.7 çıxsa təqribən 3.7 olar. Tam istəsi olmuş oldu 3. Doğru cavab oldu 32 C bəndi. 33-cü suala baxaq. 33-cü sualda nə deyilir? İndi baxaq. Fərq qiymətini tapın. Bax 25-dən 5 çıxır. 4-ün üstü ilə 5-dən yəni 9, 9-dan çıxdı 3. 13-ün üstü ilə 3-kəndə yəni 16, 16-dan çıxdı 4. Qaldı kök altında 32 + 4 kök altında 36, o da bərabər 6. Bunu doğru yazılıb, doğru cavab oldu. Deməli 33 C variantı. 34-cü sual. A 2-dən kiçik olduqda ifadəni sadələşdirin. Necə eləyək? 2 - 3a, bax bu ifadə bizə nəyi verir? Kökün altında a - 2-nin mötərizə kvadratını verir. Və kvadratla kök bir-birini aparsa, modul a-2 qaldı, düzdür? Ümumilikdə əlimizdə olan ifadə 2-3a-modulda a-2. Əgər a 2-dən kiçikdirsə, deməli modulun içi mənfidir. Mənfi olduğuna görə mənfi vurub çıxarır, yəni yerləri dəyişdirir. Mötərizəni açsaq 2-3a-2+a. Müsbət mənfi a-lar. Getdi. Bərabər -3a + a = -2a. Doğru cavab olur burada. Baxın, B variantı. B doğru cavabdır. Davam edək növbəti 35-ci sual. Əbob 108 144 tapın. Əbob 108 144 12-yə bölünür. 12-ni Əbobun qarşısına biz çıxarsaq, 12 vurulsun Əbob. Deməli, 9 ilə 12 9 və 12-dən yenidən hətta biz 36-nı da çıxara bilərik. Yəni üçü də çıxarda bilərdik. 12-ni 3-ə vurduqda 36 vurulsun. Əbop. 9-u 3-ə böləndə 3, 12-ni 3-ə böləndə 4. 3 və 4 qarşılıqlı sadə ədədlər olduqlarına görə əbopları bir-bərabərdir. 36 vurulsun 1 bərabər 36, doğru cavabdır. 36-cı sual. İfadənin qiymətini tapın. Bu ifadə bizə a - b-nin mötərizə kubunu verir. Bax belə. A-mız bizim 2-dir, B-miz e 3'dür. 3-ün kubu. O da bərabərdir -1-in kubu bərabər -1. Doğru cavab oldu. 36 D bəndidir. Davam edim 37-ci sual. Qonşu bucaqlardan biri digərinin 20%-nə bərabər. Yəni bir x isə, digəri 0.2x-dir. Qonşu bucaqların cəmi 180 dərəcəyə bərabər olduğuna görə, cəmləyib 180-ə bərabər etsək, bərabərdir 180x = 150 dərəcə. Ən kiçini soruşsa 180 - 150 = 30 dərəcə. Doğru cavab oldu D variantı. Davam edək növbəti sual. Deməli növbəti 38-ci sual. Kök altında 3a kök altı 2b olarsa kök altında 54 ədədini a və b ilə əvəz edin. Kök altında 54-ü yaza bilərik ki 27 vur, yəni 9 vurulsun 3 vurulsun 2, yəni 6 kimi. 9dan 3 çıxır vurulsun kök altında 3 vuraq kök altında 2. 3 vuraq kök altında üçün yerinə a yazaram, kök altındakının yerinə yerin b. 3ab b variantı tamamilə doğru cavabdır. Davam edək 39-cu sual. İfadənin qiymətini tapın. Gəlin burdan x x-i e, mötərizə xədinə çıxardaq. x-i mötərizə xədinə çıxarsaq çıxardıram. Qaldı x+y. Düzdür? ə üstəgəl 7y + 5 = xy-nin qiyməti 7-dir. Bax bu burdakı xy-nin yerinə 7 yazsam olacaq 7x + 7y + 5. Yenə burdan 7-ni mötərizə xədinə çıxarsaq 7x + y qalır. 7 vuraq x-in yerinə yenə 7 yazıram + 5. 49 + 5 = 54. 54 bizim doğru cavabımız olmuş oldu. 40-cı sual Düzbucaqlıq bucağının iti bucaqlarından biri 40 dərəcədir. Bu bizim düzbucaqlıq bucağımız olsun. Iti bucaqlarından biri 40 dərəcədir. Düzbucaqlıq təpəsindən çəkilmiş median və təməllər arasındakı bucağı tapın. Bunun özünün düsturları var, amma düstur yadda saxla bilmirsinizsə, düzbucaqlıq təpəsindən hər hansı bir çəkirik median, bax median çəkin. Median çəkəndə biz bilirik ki, Düzbucaqlı üçbucaqda düzbucaq təpəsindən çəkilmiş median hipotenuzu yarı bölür, özü də yarı bölmüş hissəyə bərabər oldu. 40dursa, onda burada bərabər yanlı üçbucaq aldığına görə oturacağı bucaqlar bərabərdir. Bura 50 dərəcədsə, bu da oldu 50 dərəcə. İndi təm bölən çəkəndə, təm bölən çəkirəm. Baxın, deyək ki, axı təm bölən çəkilib, təm bölən 90-ı yarı böləcək. Deməli bura oldu 45 dərəcə, bu da oldu 45 dərəcə. Onda median və təm bölənin arasındakı bucaq 50, cəmi 50 idi. Bir hissəsi 45dirsə, yəni x + 45 = 50 6 də बराबर 5 dərəcə. Doğru cavab olur 40 y bəndi. 41-ci sual. AC paraleldir EF-ə. ACD de 30 dərəcədir. Bax belə. Uzadaq. Uzatdıq. DEF 100 dərəcə. DEF 100 dərəcədir və ACD 30 dərəcə verib, bizə 30 dərəcə. Bizə CD-ni soruşur. Gəlin bunu belə uzadaq. Bax bunu belə uzadaq, uzatdıq. Düz 30 dərəcədirsə, bu da olacaq 30 dərəcə. Deməli bura 70 dərəcə olmalıdır ki, 70-in e, belə deyək də 70 30, yəni e, 100-ə bərabər olsun. 70dirsə 70-in qonşusu 180 - 70 = 110 dərəcə doğru cavabdır. 42-ci sual. İki düz xəttin kəsişməsindən alınan bucaqlardan biri digərindən 70 dərəcə böyükdür. 1x isə, baxın çəkilib burada. 1x isə digəri 70+x-dir. Və bunlar qoşu bucaqlar olduğuna görə 70+2x=180. Burdan x=110, x də bərabərdir 55 dərəcə alırıq. Bir də 55, digəri 125 olur. Kiçik bucağı soruşur, doğru cavab oldu D bəndidir. 43-cü sual. Sual 43. Bucağın təmələrin üzərinə götürülmüş nöqtədən. Bax bu bucaqdır, bu da təmələdir. Təmələrin üzərinə götürülmüş nöqtədən bir tərəfinə qədər olan məsafə, yəni hündürlük 4dirsə, digə tərəfinə qolan məsafə də bərabər olacaq. Əgər təmbələnsə bunu yadda saxlayın, doğru cavab oldu 43 C bəndi. 44. A müsbət ədəddir, B mənfi ədəddir. Məsələn A1 olsun, B -1 olsun. 1dən -1 çıxanda birinci modun içi müsbətdir. Olduğu kimi çıxdı. 3a a sıfırdan böyüldüyünə görə müsbətdir. 4b kvadratından da modulda 2b çıxır. b mənfi olduğuna görə, yəni modulun içində mənfidir. Necə çıxacaq? A - B. Çünki A - B baxın, A-mız 1dir, minus mənfi 1 yazanda müsbət 2 elə, yəni müsbət də olduğu kimi çıxacaq modulun içindən. A - B + 3a - mənfi B deyib + 2B. O da bərabər 4a 4a + B. Müsbət 4a + B doğru cavab oldu D variantı. Davam edək 45-ci sual. Çox həddisin vuruqlarına ayırın onu yazaq çeksən kvadratı minus a-nın kvadratı plus a-nın kvadratı minus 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 a 2 2x kvadratı a kvadratı çünki bu artıqdır bu şəkildə yaza bilərik o da bərabərdir x kvadratı minus belə də yaza bilərlər əslində özümüzə qədər çatdını salmayaq x kvadratı minus a-nın kvadratı x kvadratı plus a-nın kvadratı x kvadratı plus a-nın kvadratı olduğu üçün qalsın Bunu da yenə vuruqlara ayırsaq x - a x + a şəklində yazmış olub. Doğru cavab oldu C variantı. 46-cı sual. Bir həddin dərəcəsi. Dərəcəsinə bax. 4 3 üstü 1. 4 üstə gələk, 3 üstə gələk, 1 = 8. Doğru cavab oldu. Bəli, 8 bizim doğru cavabımızdır. 47-ci sual. Şəkildə verilmiş düzbucaqlı üçbucağın hipotenuzunu tapın. Düzbucaqlı üçbucaqda Pifaqor teoreminə görə x = kökün altında 15-in kvadrat + 8-in kvadrat kökünün altında 225 + 64 220 deməli 289 edir kök altında və 17-dən 9-dan 17 çıxar. Deməli x = 17 bizim doğru cavabımızdır. 48 Düzbucaqlı üçbucaqda iki bucağın cəmi düzbucaqlı üçbucağın iki bucağının cəmi. Deməli Bucağın, iki, iki bucağın Ə düzbucaqlı üçbucağın iki iti bucağının cəmi 90dursa, əgər bunun cəmi 184-ə bərabərdirsə, yadda saxlayın ki, deməli biri 90 dərəcəyimiş. 90 dərəcə + hər hansı bir alfa = 134 dərəcə. Alfa da bərabərdir deməli 44 dərəcə. Biri 44 dərəcə olarsa, 44 dərəcə olarsa, böyüyü soruşur. Tez 90-dan 44 çıxıq bərabərdir 46 dərəcə. Doğru cavab oldu. 46 dərəcə. 49-cu sual. Kim modulun cəmi sıfıra bərabər ola bilər, amma heç vaxt sıfırdan kiçik ola bilməz. Yəni o zaman sıfıra bərabər olarlar ki, yəni ümumiyyətlə modul heç vaxt mənfi çıxa bilmir axı. Yəni bunlar heç əks ədədlər ola bilməz, çünki əks ədədlərin axı cəmi sıfıra bərabərdir. Bu belə. Deməli, ayrı-ayrılıqda məcburuq ikisini sıfır verməyə. 2x = 10x = 5. 3x 3y daha doğrusu = 9, y = 3 x - y 5 - 3 = 2. 2 doğru cavabdır. 50-ci sual. 50-ci sualda nə deyilir? Ee b - 1/b = 4 olsa, gəlin bunun hər tərəfini kvadratda yüksəldək. B-nin kvadratı - 2 * b * 1/b + 1/b-nin kvadratı = 16. Buradan aldıq ki, b-nin kvadratı + 1/b kvadratı = 16-nə üstünə 2 gətir 18. Bizim doğru cavabımız elə. -3.4 ədədinin kəsr hissəsi. -3.4 = -4, 4 + 0.6 şəklində yazmaq olar və bu zaman kəsr hissəyə də saxlayın ki, heç vaxt mənfi ola bilməz. Kəsr hissəsi oldu 0.6, doğru cavabdır. Və sonuncu səhifədir, mənə 52-ci sual. Bilmirəm, soncudur. Baxaq. Xeyr, sonuncu deyilmiş. 751-ci sualdır. a² - 4b² ifadəsinin qiymətini tapın. a² - 4b² = (a - 2b)(a + 2b) = a - 2b 15-də, a + 2b, 2B 3-də o da bərabər 45. Doğru cavab oldu 45. Növbəti suala davam edək. İfadəsinin sadələşdirin. Baxın, burada mən necə eləyəcəm? Kökün altında Kökün altında a-nın kubu vuraq, 5-ci dərəcəli kökün altında a^4, a^1, a^5 edər. Bax belə. Bunlar bir-birini apardı, nə qaldı? Kökün altında a-nın kubu vuraq a. Ki bu da bizə a^4 verdi. Bir-birini isla aparsa a-nın kvadratı. a^2 kvadrat kök getsə a. A doğru cavabdır. Bax belə. 5-ci sual x - 7 5-ci dərəcə olduğu üçün heç bir fərqi yoxdur, olduğu kimi çıxdı. Üstə gələk, 2, üstə gələk |x + 18| = x - 7. x -4 ilə -2 arasında yerləşdiyinə görə mənfi ədədin modulda mənfi çıxır, +18. Müsbət mənfi xətlər getdi. 18-dən 7-ni çıxanda 11, doğru cavab oldu 11. Və sonuncu 55-ci sual. Katetləri 15 və 20 olan düzbucaqlı üçbucağın hipotenuza çəkilmiş hündürlüyü tapın. Bu bizim düzbucaqlı üçbucağımız. Katetləri 15, 20-dirsə, Pifaqorə görə hipotenuz oldu 25. Düzbucaqlı tapəsindən çəkilmiş, yəni hipotenuzun, yəni da dırs hündürlüyünün tapılması qaydası katetlərin hasilinin bölünsün hipotenuz. Yəni 15 * 20 / 25. 25-i də 5 vuraq 5 kimi yazsaq, 3 vuraq 4 bərabər 12. Doğru cavab oldu 12. Bax belə. Hipotenuzun çəkilmiş hündürlüyü soruşurdu. Cavabımız oldu 12. Bu qədər. Diqqətinizə görə sağ olun.